İnşaat bu dəfə də Atalar Günü münasibətilə şəhər sakinlərini şad etmək istəyir. Maraqlı bir challenge'imiz var. Atalar sözünün əvvəlini mən deyirəm, ardını tamamlayanlar bizdən hədiyə qazanır. Getdik. Demək, atalar sözlərimizdən biri belədir. O, internet lazımdır ona. Sağ olsun. Dadandınsa dolmaya, ardını siz. Dadandınsa dolmaya, biraz da işlətdim. Dolma da, dolma bizim milli. Dolma bilir, bəli. Dadandınsa dolma, bütün bəğrəsini bilərsən də, belə mənada. Növbə çatanda yetimə. Vaxtı zamanı bağlanır, yoxsa elə bir şey. Çörəyi ver çörəkçiyə. Sonra? Birini də istəyir. Kənardan mamanız kömək elədi. Amma siz bir yerdəsiniz deyə mən onu qəbul edə bilərəm. Çıxdığın dağ nə qədər uzaq olsa... Mən elə bilərəm, dağa nə qədər çıxdığın sərin ola bilər. Sərin ola bilər. Üstümü unlu görüb... Aha. Üstümü unlu görüb... Məni görüb, məni... Çox məşhur ətalar sözdür, çox. Üstümü onu görüb, məni... Hə? Tamam məni. Bir dəli quyuya bir daş atdı, bir dəli... Daşdan səs çıxma, elə bir şeydir. Daşdan səs çıxmadı. Ona oxşar atalar sözü var, o başqa atalar sözüdür. Bunun axırı isə başqadır. Bir dəli quyuya bir daş atdı... Gördüm. Bilmədim mən. Həm də ki, uza dağı deyir, uza dağları başı qarşısı olmaz. Uşaq plovdur, bir də dolmadır da, ona görə dadandısa bu dolmaya həməşə tox olarsan. Çağrılan yerə ərinmə. Çağrılan yerə ərinmə. Buyurulan yerə... Nə deməyən yerə? Yəni, çağrılan yerə ərinmə. Çağrılan yerə ərinmə. İpucu var yerə. Yox. Buyurulan yerə ərinmə. Buyurulan yerə... Darınmaydın, belə bir şey yerə. Buyurulan yerə... Buyurulan yerə. Buyurulan yerə... Buyurulan yerə çetişməkdə yoxsa... Çıxdın uzaya, uzadan hər şey qəşək görüşür. Aydın görünür. Xeyir söyləməzə dedilər ki, xeyir söylə. Dedi... Getdin, gəlmir. Nə? Dedi, getdin, gəlmir. Gedəsən, gəlməyəsən. Həməşə, necə deyim... Növbə yetimə çatanda... Yemək qalmaz. Yemək qalmaz, az yatar. Növbə yetimə çatanda az yatar. Ən yaxın variantları siz dediniz deyə, mən sizə hədiyə vermək istəyirəm əslində. Meyvəli ağaca. Meyvəli ağaca. Meyvəli ağaca. Daş atarlar. Nəyələr? Daş atarlar. Bizim ən ləzzətli plovdur, aşdır, bir də dolmadır. Hər zat düzdür, bizdə çoxlu yeməklər, mətbaxımız çox zəngindir, torpağımız kimi zəngindir. Dadanıbsan dolmaya. Dadanıbsan dolmaya. Dadanıbsan dolmaya. Hər hansı bir yeməyə. Bəlkə bir gün olmaya. Nə qədər ucada olsan, aşağıdakiləri daha yaxşı görürsən. Çıxdığın dağ nə qədər uca olsa... O qədər çətin olar. O qədər çətin olar, yəni yolun çətin olar. O qədər uğurlu olur. Nə? Yol. Zəfərin o qədər böyük olur. Və sən variantın? Məncə də. Eyni variant. Təəssüf. Davalı söz baş yarar. Mədəniyyət. Mədəniyyət. Düzgün variantı mən deyirəm, doğru söz daş yarar. Öz gözündə tiri görməyən. A few moments later. Başqasının gözündə çöpü görər. Üçün təbii ki, edəm. Yardan deyirdin ki, mən hiç görür, mənə qismət olmayacaq. Nə oldu? Aynen. Görürsən, atalarımıza təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm, atalarınıza verərsiniz. Təşəkkürlər. Gülə gülə istifadə edə. City-də çempion oldu, çempion arqasında təbrik edirəm. Çox sağ olun, siz sağ olun ki, müsabiyyə qoşuldunuz. Buyurun. Təşəkkürlər. Atalar günüdür, siz də bir atasınız. Ata kimi, mən həmişə demişəm, bütün xalqımın atalarına can sağlığı arz edirəm. Bəzən atalarımız bizə olan sevgilərini dilə gətirə bilməsələr də biz bilirik ki, onlar bizi ən çox sevənlərdir. Ona görə də əziz atalar, sizə sevgi dolu təbriklərimizi saxlayırıq. Atalar gününüz mübarək, biz sizi çox sevirik.